Məktəbdən sonra uşaqların vaxtını necə və harda keçirməsi onların inkişafında az rol oynamır. Bu səbəbdən onların səmərəli vaxt keçirməsi istiqamətində müəyyən işlər görülüb. Azərbaycanda 145 uşaq gənclər inkişaf mərkəzi fəaliyyət göstərir. Bunlar idman və yaradıcılıq sahələrini əhatə edir. İdman profilli mərkəzlərdə 29 növ üzrə dərnəklər mövcuddur. Respublika Uşaq Gənclər İnkişaf Mərkəzi də bunlardan biridir. Müəssisə 8 mərkəzin birləşməsi nəticəsində yaranır. Mərkəz çox böyükdür, ən böyük, respublikada ən böyük fəaliyyəti göstərək asudə vaxtların, uşaqların asudə vaxtların və məktəbdən kənar fəaliyyəti göstərən bir müəssisədir. 400 qrup, 5000 uşaq və eyni zamanda çox böyük və professional ekspert qrupu müəssisədə çalışır. Bu dərnək rəhbərləri, metodistləri və mütəxəssisləri. Və biz ancaq müəssisədə deyil, eyni zamanda Bakıda yerləşən 100 məktəbdə dərnəkləri, ekoklubları yaratmışıq. Belə bir böyük bir platforma yaradılıb. Bizdə Yaşıl Şəbəkə platforma biz deyirik. Eyni zamanda dəyərşünaslıq, turizm, gənc bələdçilərin platforması var. Məktəblərdə bu fəaliyyəti biz göstəririk. Eyni zamanda bizim mərkəzimizdə 44 istiqamət üzrə dərnəklər fəaliyyət göstərir. Dərnəklərə qəbul 6 yaşdan başlayır. Uşaqlar könüllü şəkildə istədikləri dərnəyi seçə bilirlər. Dərnəklərdə ekologiya, turizm, yaradıcılıq, elm, texnologiya, intellektual inkişaf istiqamətli qruplar üzrə 5000-ə yaxın məktəbli təhsil alır. Dərnəklərə uşaqların qəbulu 15 avqust tarixindən etibarən hər il başlayır və 15 sentyabr tarixinədək davam etdirilir. 200 qrup üzrə 100 dərnək rəhbəri Bakı şəhərində yerləşən ümumi təhsil məktəblərində, lisey, gimnaziyalarda məşğələləri tədris edir. Həmin qruplarda 2700 məktəbli təhsil alır. Digər 200 qrup üzrə 111 dərnək rəhbəri isə məşğələləri mərkəzin əsas binasında və digər 2 filialda tədris edir. Həmin qruplarda 3300 məktəbli təhsil alır. Dərnək üzvlərinin beynəlxalq yarışlarda, ölkə daxili və ölkə xarici yarışlarda, müsabiqələrdə, festivallarda iştirakı təmin edilir. Bəs bu mərkəzdə uşaqlar nə öyrənirlər? Mənim adım Çingisandır, soyadım isə Əliyevdir. Sən burada hansı dərnəyə gəlirsən? Rəqs. Günün necə keçir? Günüm yaxşı keçir, dostlarımla əylənirəm. Müəllim bizə elementlərdən nəsə göstərir və biz rəqs edirik. Çox maraqlı oynayırıq. Mənim adım Mehindir. Mənim 9 yaşım var. Mən erudit dərnəyində məşq oluram. Bura çox maraqlıdır. Burada məntiqli məsələlər var, tapmacalar keçirik, rebuslar. Mənim adım Kərimdir. Mən robotexnikaya gedirəm. Orada Lego ilə cürbəcür figurlar, evlər, maşınlar düzəldirəm. Sonra onları kompüterdə proqramlaşdırıram. Mənim adım Nigardır. Mən bal rəqslərinə gəlirəm. Mənim də çox xoşuma gəlir. Mən 6-cı sinifdə oxuyuram. Rəqs edirik. Biz çə-çə-çə, vals, cayf, samba. Muradov Əlimrad, 14 yaşım var. 8-5 sinif şagirdiyəm. Respublika Uşaq Gənclər İnkişaf Mərkəzinin üzvüyəm. Çatançılıq üzrə gəlirəm. Buranı tapmaqda mənim valideynim, anam kömək oldu. İnternet vasitəsilə tapdıq. Ümid edirəm ki, hər şey yaxşı. Adım Asnaddır, familiyam Aliyeva. 7-ci sinifdə oxuyuram, özüm də ki, bura 2 ildir gəlirəm. Öyrəndiklərim naturmort olub, naturmortların bazası, sonra rəngləri bir-birinə qatmaq. Həftədə 2 dəfə gəlirəm, 1-ci və 3-cü gün. Burada çox xoşuma gəlir. Bura balon festivalında tanıdım. Orada müəllim var idi. Onlarla tanış oldum, soruşdum ki, hardansınız? Xoşuma gəldi başa salmaqları. Dedilər ki, Rugimdən. Ondan sonra da mən keçdim kastingi və buraya gəldim.